Deyirler bir gün Tur dağında Hazreti Musa'ya Allah'tan böyle bir seda geldi. Ya Musa, senin ahiret komşularından biri başka memlekette yaşayan qəssab. Gel onu xəbərdar elə. Musa aleyhisselam həmin şəhərə gedib Peyğəmbər Fəhmi ilə qəssabı tapır. Onun hansı əməllərinə görə bu müjdəyə layiq olduğunu öyrənmək üçün öz kimliyini bildirmədən bir gecə qəssaba qonaq qalır. Qəssab süfrə açıb qonağı süfrəyə dəvət edir. Özü isə yataqda yatan qoca bir qarıya mehribanlıqla yaxınlaşıb onu yataqdan qucağına götürür. Yatağını, üst başını təmizləyib səliqəyə salır. Yemək yedirib, əl üzünü yuyub, təmizləyib yenə də yatağına uzadır. Qoca zəif bir səslə qəssaba nə deyirsə, onun üz gözündən sevinç yağır. Bu mənzərəni seyr edən Həzrəti Musa qəssabdan soruşub, ey qəssab, o qarı kimdir? O sənə nə dedi ki, səndə birdən-birə belə bir xoş ovqat yarandı? Qəssab deyir, qonaq qardaş, o mənim anamdır. Qocalıb əldən düşüb, artıq ayaqları yer tutmur. Uzun illərdir ki, yataq xəstəsidir. Hər gün işə gedəndə və işdən qayıdanda ona bax beləcə qulluq göstərirəm. O da məndən razı qalıb Allaha şükürlər eləyir. Dualarında deyir ki, Allah, mənim balamı cənnətində Həzrəti Musaya qonşu. Hər şeyi öz gözləri ilə görən Həzrəti Musa, müjdələr sənə ey qəssab. Yaş, tam tam, kur değiller. Allah, Allah, Allah.